Azərbaycanın kişilərdən ibarət qılınc oynatma yığması Polşada keçirilən 3-cü Avropa oyunlarında 13-cü yeri tutub. Yığma Sablya növü üzrə bu yer uğrunda görüşdə İrlandiyaya qalib gəlib. Salih Məmmədov, Murad Əkbərov, Ayxan Xasiyev və Maksud Hüseynlidən ibarət komanda rəqibini 45-30 hesabı ilə məğlub edib. Qeyd edək ki, 3-cü Avropa oyunları iyulun 2-sinə dək davam edəcək.